Dəri xərçəngi açıq dərili insanlar üçün təhlükəlidir. Bununla bağlı olaraq günəşin zərərli şüalarından qorunma üsullarını bilmək vacibdir. Bunu Biləcik Təhsil və Araşdırma Xəstəxanasında çalışan mütəxəssis Dr. Hatice Pelin Dəmirəl Bulut deyib. Dr. Bulut açıqlamasında bildirib ki, açıq dərili hər 10 adamdan 3-ü dəri xərçəngi riski altındadır. Günəş şüası dəri xərçənginin inkişafı üçün ən vacib risk faktorudur. Bundan əlavə, yaşlı insanlar, kürən saçlılar, açıq dəri və açıq göz rəngi olanlar əlavə risk faktorlarındadır. Həkim bu cür insanların günorta saatlarında gün altında 30 dəqiqədən çox qalmamağı, günəşdən qorunma kremləri istifadə etməyi və gün eynəkləri taxmağı məsləhət görüb.